Bir qədər öncə Mingəçevirdə Kür Olimpiya Təlim Tədris Mərkəzində akademik, kayak və kanoe qayıqlarında avar çəkmək üzrə ənənəvi beynəlxalq prezident kubok reqatası start götürüb. Sadəcə 8-ci dəfə təşkil olunan reqata Bakı 2015 1-ci Avropa oyunları öncəsi test xarakteri daşıyır. 100-ədək avar çəkənin qatıldığı yarışda Azərbaycanı hər 3 növ üzrə 70-ədək idmançı təmsil edir. Gürcüstanın bütün növlərdə 22, Türkiyənin isə kayak və kanoe üzrə 8 təmsilçisi çıxış edir. Xatırladaq ki, Kür Olimpiya Mərkəzində Avropa Olimpiya İdman oyunlarına son hazırlıq işləri görülür.